Salam, texnologiya müəllimləri, sizin üçün bugün yalnız atasözlərdən ibarət bir sınaq hazırlamışam. Zaman çox olmasın deyə tez-tez danışacağım. Biraz siz videonu dayandırıb cavabını vura bilərsiniz. Deməli, birinci sual. Kondisionerin daxil hissələrinə aid deyil. İzahda daha geniş danışmışam. Video izahda YouTube kanalda baxa bilərsiniz. Və belə başlamadan öncə bunu deyim ki, sizə YouTube kanalına abunə olun ki, bir çox videolardan xəbərdar olasınız. Çalışacağım ki, yaxın zamanda testlər, sınaqlar paylaşım, izah edim. Və bir neçə açar məqamlarda, çətinlik çəkdiyiniz hissələrdə asan yolla sizin üçün paylaşacağım. Abunə olun ki, videolardan xəbərdar olun. Vaxt itirmədən başlayaq. Birinci sual, kondisionerin daxil hissələrinə aid deyil. Yenə də deyirəm, burada izahda geniş danışmışam, amma burada qısa danışacağım ki, vaxt çox getməsin. Baxın, incə təmizləmə süzgəci, şagülü pərdələr, dörd yollu klapan, buxarlandıracağım. Belə deyim sizə, baxın, birinci başlayaq. Şagülü pərdələrdən ən asan, müdavimlə üçün ən asan yolla yadda saxlamışam. Baxın, inanın, bunu əzbər edildə insan qarışdırır, fikir yayılmaq olur və düz deyəsə, bəlkə səhv yazım deyə düşünür. Amma bunu həyatla əlaqələndirək, loru dilincə, loru dilində deyə həyatla əlaqələndirək, özümüz üçün bir məna kəşf edək. Baxın, şagülü pərdələr, məsələn, daxili mi, kondisionerin daxili mi, yoxsa xarici misillər deyə düşünsək, pərdə sözünü götürür burada. Yaxşı məlumlar, şagülü pərdələr, pərdə harda olur? Evimizin içində düzdür, otağın içində pərdə olur, sinifdə pərdə olur, düzdür. Yəni, pərdə daxildə olur, yoxsa xaricdə? Təbii ki, pərdə otağın daxilində olur. Deməli, biz çaşmadan deyirik ki, kondisionerin təbii ki, daxil hissələrinə aid oldu nə? Pərdə. Çünki pərdə otaqda olur, daxildə olur. İncə təmizləmə süzgəci. Süzgəc sözün götürür. Baxın, süzgəc niyə dağılmazana gəlir? Aş süzən. Aş süzən harada olur? Mətbəxtdə, şkafda olur, düzdür. Yəni, mətbəxtdə haradır? Evin içidir, otağın içidir. Yəni, xaricdə olmadı, daxildə oldu. Baxın, yenə də deyirəm, süzgəc, aş süzənlə əlaqələndiririk. Daxildə olduğunu necə öyrəndik? Kondisionerin daxil hissəsidir. Yəni, həyatla əlaqələndirir bu kondisionerdəki bu hissə o demək deyil ki, süzgəcdir, aş süzəndir. Sadəcə yadda saxlamaq üçün, çəkməmək üçün bunu biz özümüz üçün, özümüz küləşdiririk sözləri. Yenə də deyirəm, şagülü pərdələri görən kimi pərdə nə oldu? Daxili kondisionerin daxili mi, yoxsa xarici hissəsi? Təbii ki, daxili hissəsi. Çünki pərdə otağın içində olur. Süzgəc nədir? Məsələn, aş süzən, süzgəc deyən kimi aş süzən yaralımıza, aş süzən otağın içində olur, mətbəxtdə olur, şkafın içində olur. Və süzgəc deyən dağımıza nə gəlir? Bilir? Kranın başlıqlarında, yəni kranın şırına qılaqmaması üçün, kranın bir istiqamət daxması üçün o axan, su axan tərəfindən, su axan borusundan bilirik ki, süzgəc yerləşdirir, düzdür. Bunu hər birimiz görmüşük. Yəni, su ətrafə səsələnməsin deyə olur bu. Yəni, harada olur? Kranın başlığının içərisində olur. Deməli, süzgəci bildiyi, pərdələr bildiyi daxilidir, yəni kondisioner xarici səsi deyil. Dörd yollu klapan qalsın. İzah edəcəm. Dörd yollu klapan daxili yox, xarici hissələrinə aiddir, amma izah edəcəm. Buxarlandırıcı. Buxarlandırıcı daxili hissələrinə aiddir, düzdür. Çünki niyə? Baxın, mən sizə belə bir söz deyim. Buxarı biz görə bilirik. Yəni, həyatda buxarı görə bilmirik, düzdür. Amma harada görürük buxarı? Otaqda, mətbəxtə yemək bişirərkən pəncərənin şüşəsində buxarı görürük, düzdür. Bəli, maşın sürərkən, maşın pəncərə bağlı olduqda pəncərə biz buxarı görə bilirik. Amma pəncərələr açıq olduqda biz buxarı görə bilmirik, düzdür. Buxar uçub havaya gedir. Yəni, niyə buxarlandırıcı? Məsələn, duşda, hamamda buxarı görə bilirik, güzgüdə, yəni düzdür məlumələr. Yəni, sən nə deyim? Buxarı biz necə gördük? Qapalı bir ortamda biz buxarı görə bilirik, düzdür məlumələr? Yəni, yenə də deyirəm sizə, buxar daxildə görünə bilər, yoxsa xaricdə? Təbii ki, daxildə. Deməli, biz demirik, yəni kondisionerdə buxar daxildə, xaricdə. Sadəcə biz həyatla əlaqələndiririk ki, yadda qalsın. Deməli, buxarlandırıcı kondisionerin daxili mi, xarici mi hissəsinə aid oldu? Təbii ki, daxili, çünki biz buxarı xaricdə görə bilmirik, amma daxildə bir neçə misal çəkdim sizə görə bilirik. Və dörd yollu klapan. Bu
bu nədir? Daxili hissədir yoxsa xarici hissədir? Təbii ki, xarici hissədir. Nədir burada? 4 yol. Baxın, yol sözü bizə lazım olacaq burada. Yol. Yəni 4 yollu klapan nə oldu? Dörd yollu klapan oldu. Xarici hissə. Çünki yol deyən dağılmıza nə gəlir? Xarici hissə belə bir söz deyil. Yol, küçə, asfalt, bu anlayışlar nədir? Yəni otağın içərisində mi olur, qapalı məkanda mı olur, yoxsa küçədə, yolda mı olur, həyatda mı olur? Yol. Baxın, dörd yol. Baxın, asfaltda olur dörd yol. Sağa, sola. Önə, arxaya 4 yol işarəsi olur. Bəzən 2 yol işarəsi olur. Yəni, sağa bir də sola dönüş. Yəni, 4 yol sözünü görən kimi xaricini götürürsünüz. Yaxşı. Deməli, 4 yol oldu xarici. Çünki yol deyən dağımıza küçə, həyət, yol, asfalt bunlar gəlir. Fikrimi məncə tutanlar tutdu. Davam edək. İkinci sualla. Baxın, vaxt çox gedir, ona görə qısa danışmaq istəyirəm. İkinci sual. Ütülər çəkilərinə görə necə seçilir? Burada 1 3 ilə 1 5 arasında çox müdavimlər qalır. Bir dəqiqə. Bəli, burada 1 3 ilə 1 5 arasında çoxlu müdavimlər qalır. Deməli, baxın, bunu sizə izah etmişdim. Ütüdür, düzdür. Ütünü biz necə edirik? Bir əllə tutub, 5 barmaqla, bir əllə tutub, 5 barmaqla sıxırıq. Düzdürmü, dəyərli müəllimələr? Mən həmişə qarışdırırlar. Ona görə də çox yadda qalan bir şey. Rahat bir tapım sizlər. Buyurun. İndi sizə deyəcəm. Baxın, müəllimələr. İndi şəkil üzərə baxın. Özünüz də bilirsiniz ki, məsələn, ütüklərlə neynirik? Bir əldən tuturuq. Ütünü bir əlimizdə tuturuq, düzdür. Bir əlimizdə ütünü tuturuq. O, digər əlimizi ütüyə heç bir adiyyəti olmaq. Yəni, paltarı tuturuq. Yəni, biz ütünü bir əldən tuturuq, düzdür, müəllimələr. Bir əl. Qulpunu neçə barmaqlarla tutmuşuq, müəllimələr? 5 barmaqda, düzdür. Ütünü əlimizdə bir əllə tutmuşuq. Amma qulpunu 5 barmaqda tuturuq. Yəni, 1-5 kilogram olmasını yadda saxlamaq üçün, ona görə 1-5, necə yadda saxlayaq ki, bir, bunu da, yəni, baxın, bu hissəsini necə yadda saxlayaq, tuturuq ütünün dəstəyindən. Nə dedinmək istəyirəm, sizlər fikrimi çatdı. İkinci sualın cavabını sizdə YouTube kanalından çəkdiyim videonun izahını göstərdim. Ola bilər orada səs biraz gür çıxar, yəni oradakı səsə görə özürlü sayın, orada biraz ekran qayda olduğu üçün iki tərəfli səs ola bilər. Deməli, ikinci sualda C bəndi ütülər 1-5 kilogram olur. Bir əllə tuturuq, 5 barmaqla qulpundan sıxırıq. Üçüncü sual, bu hörmə üsulunda məftinin uclarından birinə sonuncu muncuğu düzdükdən sonra məftinin həmin ucuna əks istiqamətdə yerdə qalan muncuqları keçirtmək lazımdır. Deməli, bu, yenə də deyirəm, kanalda izahı var, vaxt çox olsun, olmasın deyə qısa izah verəcəm. Əgər xaçvarını silirik, niyə? Çünki xaçvarda nə demişdi, açar söz? İ ilə başladı, İ ilə bitdi. Yəni, iki iplə desəydi, xaçvarı olardı, amma iki sapla desəydi, paralel olardı. İnəyə bənzər qalsın, izah edəcəm. İlgəklərlə hörmə, qarşıya hörmə, qarşıya hörmədə iki əl var idi. Çünki iki əl bir-birinə qarşı-qarşıya gəldikdə, üz-üzə gəldikdə, iki əl sözü varsa cümlədə alacaq da qarşı-qarşıya. Çünki iki əl bir-birinə muncuq düzərkən neyilir, əllərimizi bir-birinə qarşı-qarşıya baxır. İzah da geniş izahı var. Deməli, burada cavab nədir? İynəyə bənzər, hörmə əksi də açar sözümüz. İynəyə bənzər. Axı, mən orada izah edərkən demişdim ki, biz tikiş tikərkən, hər hansı bir sökülmüş hissəni tikərkən düz istiqamətdə tikirik. Sonra onun daha da möhkəm olması üçün, yəni bir daha sökülməməsi üçün tikdiyimiz istiqamətin əksinə doğru tikirik. Yəni, tikiş daha da möhkəm olur. Mən izahda daha geniş danışmışam. Deməli, əks sözü var etsə nə idi? İynəyə bənzər hörmə. İynəyə bənzərlə, ilgəklərlə hörmə bir-birini oxşayır.
İlçelerde lazım miktar sözü bize lazım olacak. L harfi lazım orada, ondan artık burulma. İlçeler sözünde de L harfi var. Ama iğneye benzerde L harfi yoktu. Geniş. Daha etraflı izah kanalda bakarsınız değerli müəllimələr. Yenə deyirəm, burada vaxt çox gedir. Ona görə çox istəməyən videonun həcmi çox olsun. Deməli, üçüncü sualda nə idi? Əks varsa, cümlədə əks sözü varsa nə oldu? İğneyə bənzər hörmə. Dördüncü sual. İtkilər azaltmaq üçün nə etmək lazımdır? Bir çoxumuzun çaşdığı hissə. Nagillər inkəsini azaltmaq. A bəndi, B bəndi cəryanı 100 dəfə azaltmaq. C bəndi kütləni 100 dəfə çoxaltmaq. D bəndi nagillər inkəsini sahəsini artırmaq. Təbii ki, burada nagillərin inkəsini sahəsini artırmaqdır. Bunu da belə izah etmişdim müdavimlərin üçün açar sözlə. Baxın, itkiləri azaltmaq üçün nə edirik? Məsələn, necə deyə bilərsiniz? Bir şey, məsələn, çaydan misal çəkmişdim. Onlara məsələn, çaydandır, çay qaynayır və o qalın çaydan da çay daha çox soyuyar, yəni istilik itər, yoxsa nazik çaydan da çay, yəni çayımızın temperaturu daha tez soyuyar, yəni istilikdə, yəni itki baş verər, hansında itki daha tez baş verər? Təbii ki, demişdilər ki, nazik çaydan da daha da itki baş verər, çaydan tez soyuyar. Yəni, biz nə istəyirik? İtki olmasın. Yəni, yazılıb ki, burada itkini azaltmaq üçün nə etmək lazımdır? Naqilin inkəsini. Yəni, burada naqil sözün çaydanına dəyişmişdik. Çaydanın, yəni qalınlığını, inkəsini artırmaq lazımdır ki, itki azalsın. Yəni, İtki azalsın, yəni çaydandakı içindəki isti su, yəni enerjimiz, isti suyumuz, yəni itki daha da gec olsun. Yəni oradakı istilik itməsin, gec içsin. Fikrim sizə çatdı dəyərli müəllimələr, tələsməyin, diqqətlə qulaq asın. Mən biraz videonun həcminə görə tez-tez danışıram, siz geriyə döndərib yenidən izaha qulaq asın. Deməli, dördüncü sualda itkilər azaltmaq üçün nə etmək lazımdır? Naqilin inkəsinin sahəsini artırmaq lazımdır. Yəni, qalınlığını artırmaq lazımdır ki, itki baş verməsin. Beşinci sual. Biri yığma vaidlərinə aid deyil. Bu mövzunun da geniş açar sözlərlə izahı var. Baxın, amma burada nədir? Yığma vaidlər. Baxın, bunu da belə izah etmişdim. Ət çəkən, şirə sıxan, televiziya cihazı, kosmik stansiya. Biri yığma vaidlərinə aid deyil. Burada cavab D bəndidir. Amma necə açar sözlərlə yadda saxlamışdıq. Əz çəkən, əgər müdavimlərin bu izaha baxırsan yadlarına düşür. Məndən öncə özləri danışıb açar sözləri bilirəm ki, deyirlər. Deməli, əz çəkən, şirə sıxan, televiziya cihazı hamısına diqqət yetirin. Əz çəkənin içinə əti yığırıq ki, onun əti çəkir. Düzdür, bizə də yığma sözü lazımdır. Düzdür, bir var yığma vahidi, komplekslər, komplektlər. Yəni, 9-cu sinifdəki həmin mövzunun sualıdır. Deməli, ət çəkənin içində əti yığam ki, əti çəkə bilim. Düzdür, ət çəkənin içində ət yığırıq. Şirə sıxan içində şirə, yəni meyvələri yığırıq. Sonra onların şirəsini sıxırıq. Düzdür, müəllimlər, içində meyvəni yığmasaq şirə sıxılmaz. Əti yığmasaq içində ət çəkilməz. Televiziya cihazının necə yığma olduğunu əlaqələndirdik. Təbii ki, bir çoxumuzda televiziya kanalları qarışır. Düzdür, məsələn, türk kanalları tutmur. Yəni, kanalları nə edirik? Usta gəlir, kanalları usta nə edir? Yığır. Yəni, bu bir çoxumuzun başına gəlmiş bir hadisədir. Yəni, televizorda cihazı yığma oldu. Düzdür, yəni yığma ilə televiziya cihazını da belə əlaqələndirdik. Amma kosmik stansiya komplekslərə aiddir. Komplekslər sözündə K, S hərfləri var. Kosmik stansiyada da çoxlu K, S hərfləri var. Yəni, komplekslərində izahı var. Deməli, vaxt itirməmək üçün izah vermirəm. Yəni, burada bizim əsas suallarımızın izahıdır. Deməli, televiziya cihazı biraz isə qarışıq oldu, amma yenə də deyirəm, kanallar necə olur itir? Məsələn, türk kanalından sonra Azərbaycan kanalı. İndi düzdə televizora baxan yoxdur. Yəni, YouTube-da baxırıq hər bir şeyə. Amma yəni, bir çoxumuz yəni, bu hadisə ilə yaşamış olduzdur. Yəni, televizor kanalları qarışanda ustanı çağırır, usta kanalları yığır.
Yani o da oldu yığma vahidi. Burada yığma vahidi olmadı. Hansı? D. Ben de kosmik stansiyam. O da oldu kompleksler. K, S hərfləri ilə yadda saxlayaq kompleksler. 6-cı sual. Tosteronun başlıca elementi. Bunun yani bilirəm ki, deyirsiniz, eşidirəm ki, yani deyirsiniz ki, film başı dediyinizi eşidirəm. Baxın, biz texnologiyadan iki baş sözünə ait iki söz demişdik. Bir çərçivənin başı, bir də film başı. Pəncərə mövzusunda, 9-cu sinifdə pəncərə mövzusunda başlıca element desə, pəncərə çərçivəsi. Yəni, o çərçivənin başı idi. Yəni, çərçivə sözü ilə çərtikə sözü. Amma Tosturanda isə film başı, yəni filtr, yəni filtr sözü, fil sözünü oxşadığına görə başlıca da sözünü. Baxın, bəziləriniz bəlkə indi olur da paxalıqdan gülürsünüz, yəni ola bilər, amma məncə yəni önəmli deyil. Bu üsulla yadda saxlayan müəllimələr çoxdur. Yəni bu metod çox işə yarayıb. Yəni test işləyəndə testi oxumamış, cavabı oxumamış deyirlər ki, müəllimə film başı. Elementi desə nə olacaq? Filtr. Yaxşı. Deməli nə oldu? Filin, yəni fil sözündəki fil, başlıca sözündəki də baş. Deməli filin başı sözündən açar sözümüzdən yadda saxlayırıq. Tosterin başlıca elementi desə filtr olacaq cavab. Burada yəni mühərriki götürürlər, nasosu götürürlər, tozluğu götürürlər. Yəni o dərsdə tosterin mövzusunda bunların adı çox keçdiyinə görə qarışdırırlar. 7-ci sual. Biri ən xeyirli yarmalara aid deyil. Açar söz deyirəm, dəftərinizə qeyd edin. Deməli, açar sözümüz budur. Xeyirli yarmalara aid açar sözümüz budur. Düğünün ən xeyirlisini. Ya da ki, belə düğünü qarışdıraraq, dağıtmadan yox. Deməli, burada mənə aid deyil. Açar sözümüzdə mənə aid etsən deməli, düzdür. Düğünü, nə dedik, düğünü qarışdıraraq, yəni qarab aşağı yadda saxlayaraq, qarışdıraraq, dağıtmadan darıdı, darı burada yoxdur. Amma dağıtmadan sözünə darı aiddi, kitabda baxarsınız, dağıtmadan dayı, darı, yu da yulaf. Deməli, amma manlıya aid cümlədə heç bir şey olmadı, düzdür, dəyərim davranlar. Baxın, düğünü dağıtmadan, qarışdıraraq yox. Təbii ki, biz düğünü necə yoruq? Bir neçə dəfə yuyub suyunu süzürük. Dağ düyü yuyarkən ən çox başımıza hansı hal gəlir? Düyü dağılır, düzdür. Yəni su ilə süzərkən düyüdən də biraz yəni süzülür. Biz onu ehtiyatla süzürük ki, dağılmasın. Düzdür, dəyərli müəllimlər. Yəni təsadüfdən bu uyğunlaşma gəldi ağlıma. Yadda saxlamaq üçün. Baxın, düyünün ən xeyirlisini. Deməli, ən xeyirli yarmalar hansı oldu? Düyünü dağıtmadan, qarışdıraraq yu. Deməli, qarışdıraraq, qarabaşaq, yu, yulaq, düyü elə düyü özü, dağıtmadan, darı. Darı bu variantlarda yoxdur, amma kitabda var. Deməli, ən xeyirli yarmalar hansı oldu? Düyü, darı, qarabaşaq, yulaq. Amma manlı burada yoxdur. Yəni, bu cümləni qeyd edin, köməyinizə çatacaq. 8-ci sual. Öz nadir, özünə məxsus ətir ilə seçilir. Buyurun, cavabı deyin. Burada ağac qovaqdır. Açar sözümüz belədir ki, baxın, qovaq, ağac qovaq. Bəlkə sizi biraz qəribə gələcək. Deməli, qovaq sözü qundaq sözünə biraz səslənəndə oxşayır. Baxın, qundaqda olan uşağın, yəni özünə məxsus, yəni körpə uşağın, qundaqda olan uşağın, çağı olan uşağın özünə məxsus hər bir körpənin özünə məxsus i olur, düzdür. Yəni, uşaq olanda olur, sonra o yetkilə çəkilir. Deməli, təzə doğulmuş körpənin özünə məxsus iyi olur. Burada da öz nadir, özünə məxsus ətri sözünə görə ağac qovaqdır. Cavab onsuz da ağac qovaqdır. Sadəcə yadda saxlamaq üçün haradasa qovaq sözünü qundaq. Biraz səliqəsi olur. Deməli, qovaq sözünü qundaq sözü ilə yadda saxlayırıq. Çünki elə bir qundaqda olur da uşaq düzdür. Qundaqda olan uşağın özünə məxsus, öz nadir ətri olur. Yəni, burada hansı qundaq sözünə hansı oxşar oldu? Ağca, qovaq. Deməli, cavabımız D variantı. 9-cu sual. Kənarları qatlanmış olan nazik metal və ya şüşə bir şişirmə qabıdır. Bunu sizə çox yəni, qarışdırılan bir hissədir. Tavalar və sinilər bir də mətbəx tavası ilə qarışdırılır. Heç vaxt qarışdırmayacaq.
sunucu deyim sizə. Baxın, indiki müasir tavalar necədir? Şüşə qapaq hissəsi şüşədən, yəni yemək bişirdiyimiz qazan hissəsi isə metaldan da düzdür. Yəni keçmişdə qapaq da dəmirdən olardı, yəni metaldan olardı. Amma indiki müasir tavalar qapaq hissəsi şüşədən, yəni yeməyin içinə üstdən baxanda içindən aldığını görə bilirik. Amma özü metaldandır, yəni müasir indiki dövrün bir çox qazanları, tavaları elədir. Düzdür, dəyərli müdavimlər, müəllimələr. Baxın, kənarları qatlamış olan bizə nə lazımdır burada? Şüşə, metal bir də şüşə sözü lazımdır. Olur cavab mətbəx tavası. Çünki niyə? Yenə də deyirəm, tavanın, indiki müasir tavaların. Burada tava var düzdür, amma sinirlərə görə götürmürük. Bunların ikisini heç vaxt ayrı-ayrı vermirlər. Deməli, mətbəx tavası nə oldu? Metal və şüşə. Bu uzun cümləni öyrənmirik. Metal və şüşə varsa nə olur? Mətbəx tavası, çünki yeni müasir tədə çıxan mətbəx tavaları qapaqları şüşədən olar. Yəni, şüşə sözü bizə qapağı üçün lazım olsun. Özü də tava metaldan, tavanın özü də metaldan olduğunu vuru olayaq. Deməli, şüşə və metal sözü lazımdır bizə. Mətbəx tavası, yəni qapağı şüşədən olur, özü metaldan olur. Belə yadda saxlayaq. Mən dedicə, beyninizdə quraşdırın. Məncə, fikrim sizə tam aydın oldu. Deməli, bu sualda düzəldirmənin keyfiyyətini elə yoxlama şablonla xətkeşlə çox qarışdırırlar. Burada cavab xətkeşdir. Və bunu sizə deyim, qısa konkret deyim, çox danışmaq istəmirəm. Baxın, xətkeşlə neynirik? Düz xət çəkilir. Məsələn, şagirdlər məktəbdə neynir? Biri xətkeş, elə uşaqlar xətkeşlə çəkir, səliqəli düz. Elə uşaqlar öz əli ilə çəkir. Hansı daha düz olur, hansı səliqəli olur? Təbii ki, xətkeşlə çəkilən xət. Yəni, yenə də deyirəm sizə, xətkeş düz düzəldilmə deyiriksə, yəni düzlükdən söhbət açılırsa, olacaq xətkeş. Qısa və konkret deyirəm, vaxtınızı çox getməsin. Yəni, burada əyilmənin keyfiyyəti şablonla, amma düzəldilmənin keyfiyyəti xətkeşli olur. Bunu qarışdırırlar, şablonla xətkeşmə deyə qarışdırsanız, yenə də deyirəm, düz sözü varsa, düzəldilmədən danışırıqsa, düzgünlük olduğu xətkeşdə. 11-ci sual. Bu sualda biraz güləcəksiniz. 11-ci sualda Y variant, Y vitamini cavab A variantı. Yazıb ki, o maddələr mübadiləsində iştirak edir, yağların həzm olmasına kömək edir. Baxın, əgər desəydi ki, yeni cümlə təmin edir sözü ilə bitsəydi, olacaqdı mineral maddələr. Niyə? Təmin sözü minlə bitir, mineral sözü minlə başlayır. O heç, yəni o digər açar sözümüz, onu da buradan vuruladım. Baxın, o maddələr mübadiləsində iştirak edir, yağları həzm edir. Baxın, belə bir söz deyim sizə. E vitaminin əzbər bilirəm ki, bilirsiniz ki, əzələlərin möhkəmliyi üçün düzdür. Baxın, deməli, E vitaminin əzbər bilirsiniz ki, əzələlərin möhkəmliyi üçün. İndi bu suala baxın, biraz gülməli olacaq sizin üçün. Deməli, əgər desəydi ki, yenə də deyirəm, əgər desəydi ki, cümlənin sonu təmin edir sözü ilə bitsəydi, olacaqdı mineral maddələr. Çünki mineral təmin sözü, min sözü ilə bitir, mineral minlə başlayır. Deməli, amma burada nə deyir? O maddələr məbədəsində fəal iştirak edir, yağların həzm olmasına kömək edir. Bax, burada bizə nə lazımdır? Yağın həzm olunması. Deməli, biraz sizin üçün qəribə ola bilər, gülməli ola bilər, amma yağı həzm edirsə, yəni yağı məhv edirsə, baxın, belə bir söz deyim sizə. Y vitamini deyəndə ağlımıza nə gəlir? Əzələ. Əzələli qızların, oğlanların, yəni qarın nahiyəsində pi ola bilər, yəni yağ ola bilər. Xeyr, təbii ki, düzdür. Amma məsələn, kök adamlarda, əzələsi olmayan adamlarda yağ qatı var, pi qatı var, düzdür. Yəni, elə düşünək ki, o yağ qatı məhv edib, həzm edərək biz əzələni yaradırıq. Yəni, Y vitaminin ortaya çıxartırıq. Yəni, təbii ki, Y vitamini biləm ki, əzbər bir söz əzələdir. Əzələlərin möhkəmliyində olduğunu biləm ki, kitabda oxuyub söz yadınızda qalıb. Sadəcə bu cümlə biraz çaşdırıcı gəlir sizin üçün. Deməli, yağları həzm edərək nə etdik? Biz əzələli olduq. Yəni də deyirəm, məsələn, kök bir adam idman etdi, yağları həzm etdi, yağları məhv etdi.
Ne nedir? Y vitamini. Yani Y vitamini de əzələ ilə əlaqədardır. Y vitamini yarandı. Yani əzələləri, əzələsi möhkəmdir. Yani belə deyirəm, yağ ola bilməz. Əzələli insanlarda, yani Y vitaminli insanlarda yağ ola bilməz. Ona görə yağı həzm etdik. Davam edirik. Çox danışmaq istəmirəm. 12-ci sualla. Qidalanma. Deməli, bir var qidalanmaya ayrılan xərclər, bir də var qida məhsullarının alınması. Birini əzbər bilirsiniz ki, 40-dır, birində bilir. Rəqəmləri əzbər bilirsiniz. Bilirsiniz, birində 50-dir, birində 40-dır. Sadəcə hər dəfə qarışdırırsınız. Hansında 50, hansında 40-dır. Baxın, qidalanmaya ayrılan xərclər desəm 50. Qida məhsullarının alınması desə 40. Bunu sizə necə izah edim? Baxın, biz həmişə, yəni indiki dövrdə bir şey alarkən az alırıq, düzdür. Necə deyim sizə? Alarkən biz biraz kəsirik də, yəni bir şey alarkən az almaq istəyir. Amma qidalanarkən, yəni yemək yeyərkən, qida qəbul edərkən onun azlığına, çoxluğuna baxmırıq. Doyduqdan sonra, yəni şükür edib süfrədən qalxırıq. Deməli, biz alarkən azı götürürük. Yəni qida məhsullarının alınması desə az. Amma qidalanmaya ayrılan xəzlər desə 50-ni götürəcək. Yəni 50-40-dan çoxdur. Yenə də deyirəm, biz qidanı alarkən biraz az ala bilərik, düzdür. Amma yəni qidalanmada mı azad çoxa baxmırıq. Yəni doyacağımız qədər qədərilə qidalanırıq. Yəni qidalanmada çox oldu. Qida alınma desə, qida məhsullarının alınması desə biz azı götürürük. Davam eləyirəm. 13-cü sual. Pulların tullanması üçün nəzərdə tutulmuşdur. A bəndi feeder, B bəndi kartridir, C bəndi rajet kaset, D bəndi dispenser. Deməli, baxın, dəyərli müəllimələr. Burada var feeder, kartridir, rajet kaset. Bunlar bir-birinə kitabda yaxın cümlələr verilib. Baxın, feeder pulların çıxarılması üçündür. Amma pulların tullanması üçün kartridir. Ya, özür dilerim, kart üstündür, kartridir, rejet kasetdir. Baxın, bunu size belə bir asar sözlə izah edin. Burada bizə nə lazımdır? Tullanma sözü, kaset. Kasetlə tullanma sözü. Necə əlaqələndirdim? Yəni, dəyərli müəllimələr, yenə də sizə baxın, diqqətlə qulaq asın. Rejet kaset, baxın, kaset. İndiki dövrdə kasetdən istifadə edirəm. Xeyr, düzdür, disklər artıq kaseti nə əvəz edib disk? Yəni, kaset keçmişdə var idi. Toylar, məsələn, kasetə çəkilirdi, filmlər kasetlərə çəkilirdi, düzdür, müəllimələr. Amma indi onları nə əvəz edib disk? Yəni, biz artıq kasetləri istifadə etmirik. Kasetlər işləmir, məsələn, kasetlər artıq istifadəyə verilmir. Yəni, artıq kasetləri evlərimizdən bəzi el adamlar var ki, kaseti diskə çevirir və həmin o kaseti tullayır. Tullayır sözünü niyə deyirəm? Fikrimə görə özür sayın. İfadəmə görə. Yəni, burada tullanması sözü bizə lazımdır. Biz bunlardan hansını tulladıq? Təbii ki, kaseti tulladıq. Niyə? Çünki artıq kaset istifadə edilmir. Dəyərli müdavimlər, dəyərli müəllimələr. Tullanma sözünü görsəz, kaseti götürəcəksiniz. Çünki artıq kaseti diskə çevirirlər və kasetləri tullayırlar, yəni atırlar. Yəni də deyirəm. Pulların tullanması üçün nəzərdə tutulmuşdur desə, rejet kaset. Diqqətlə qulaq asın. Fikrim sizə tam aydın olacaq. 14-cü sual. Bu alətlə təsvirin fonu işlənir. Baxın, burada da açar sözümüz var. Baxın, yəni hər biri haqqında açar sözü var. Yəni, bu mövzuda hər birisi ilə bağlı açar sözlər var. Müdavimlərimə izah etmişəm. Yəni, sualı görən kimi, məsələn, burada sual mən fon görən kimi tez dedim ki, puasyon özlüyümdə sizi izah etməmişdən öncə. Açar söz nədir? Açar məqam nədir? Baxın, buradakı fon sözünü görürsünüz. Baxın, fon sözündə onun hərfləri var. Burada hansı sözdə onun hərfi var? Pas son sözündə 10 hərflər var. Yəni 10 hərfi var. Baxın, diqqətlə baxın. Təsvirin fonu işlənilir. Yəni hansı alətlə? Diskli istalan alət, nazik istalan alət, pas son yoxsa kürəyə bənzər istalan alət. Pas son da əzbər bilirsiniz ki, ulduz, xasfari, bunu bilirsiniz, bilirəm. Amma buradakı isə ondan sonra bir cümlə yazıb ki, bu alətlə təsvirin fonu işlənilir. O cümləyə diqqət fikir vermir. Fon sözünü görən kimi, mən də sizə deyim ki, sualı görən kimi, nə deyim? Fon sözü varsa,
Plus'unda onu hərfi var. Ondan bitir. Fon sözündə də onu hərfi var. Yəni, məncə aydın oldu. Yenə də deyirəm, fon sözü görsək hansı olacaq bunlardan? Təbii ki, Poisson. Çünki Poisson on sözü ilə bitir, onun hərfləri ilə. Fon sözündə də onun hərfləri var. Devam edək. 15-ci və sonuncu sual. Deməli, pambığa nisbətən nəmi yaxşı hovdurur, amma möhkəmlikdə ondan geri qalır. Asetat, üsasetat, ipək, viskoz, kətan. Baxın, burada nədə cavab? Cavabımız viskozdur. Amma asar sözümüz necədir? İzahımız necədir? Baxın, viskoz sözün vərək sözü ilə biz əvəz etmişdik. V hərfi ilə başladığına görə. Deməli, viskoz sözün vərək sözü ilə əvəz etdik. V hərfinə bənzədiyinə görə. Viskoz sözünü vərək sözündən niyə əlaqələndirirəm? Birinci onu deyim ki, V hərfinə görə, yəni baş hərfinə görə. Niyə burada vərək olur? Məsələn, burada niyə vərək sözü deyirik? Vərək. Məsələn, deyirik ki, vərək. Məsələn, özdüyümüzə bu cümlən, bu tipli sual görəncə, vərək bambağa nisbətən nəmi yaxşı obdurur, amma möhkəmlikdə ondan geri qalır. Baxın, bir su götürək, bir stəkan su götürək. Onun içinə bir parça vərək ataq. Həmin bir parça da pambıq ataq. Baxın, pambıq stəkanın üzündə qalacaq. Düzdür, məsələn, bir saat, bir gün sonra yavaş-yavaş nəmi özünə çəkəcək, yəni nəmi hopduracaq. Amma vərəqi suya atan kimi nəmi özünə çəkəcək. Düzdür, yəni həmin dəqiqə suyun dibinə düşəcək. Yəni, biz pambığı suya atsaq nəmi yaxşı çəkəcək, yoxsa vərəqi? Təbii ki, vərəqi. Amma belə bir söz deyim, pambıq dartdıq, pambıq cırılmır, sadəcə hissələr ayrılır, düzdür, yenidən əlimizlə onu birləşdirə bilirik. Amma bir vərək götürək, onu əlimizlə yavaşca dərsda biləm, bu vərək cırılacaq, yəni yırtılacaq hissələrə bölünəcək. Deməli, möhkəm olmadı vərək. Deməli, möhkəmlikdə hansı geri qaldı vərək, yəni vərək tez yırtıldı, düzdür, hissəyə tez bölünür, amma pambıq hissəyə bölsəydi, yenidən onu birləşdirdik, bərpa etdik. Deməli, vərək niyə deyirik? Viskozu V hərfinə görə. Yəni, viskoz pambığa nisbətən nəmi yaxşı hopdurdum. Yəni, vərəki suya atdıq, suyu canına tez çəkdim. Nəmi yaxşı hopdurdu, yəni nəmdə sudur. Amma möhkəmlikdə ondan geri qaldı. Yəni, vərək pambıqdan geri qalır möhkəmlikdə. Çünki pambıq yırtılmır, amma vərək biraz azacıq dartdıqda belə vərəki tez yırtmaq olar. Deməli, vərək sözü niyə deyirəm? Bayaqdan vərək, viskoz, vərək, v hərfinə görə cavabımız da burada viskozdur. Belə dəyərli müəllimələr, inşallah sözlərim sizin üçün yorucu olmaz. Yəni, əlavə sözlər olmaz, sözlərin olmaz. Yəni, sözlərim sizin üçün bir mahiyyəti olar inşallah. Önəmli olar. Nasıl sahib gidib yəqin? Hə, burada cavab verə bilmək, burada filtirdim. Nəyinə? Belə dəyərli müəllimələr, kanala abunə olun ki, videoların ardı gəlsin. Videoları onsuda yerləşdirəcəm, yavaş-yavaş vaxt etdikdim. Sadəcə, sizdən gələn rəylərə uyğun videolar çəkmək istəyirəm. Hansı mövzuda çətinliyi varsa, hansı mövzuda testiz daha, yəni hansı hissədə çətinliyiniz varsa yoruma qeyd edin ki, mən də orada görüm. Sizin üçün həmin hissələrdən videolar çəkim, yerləşdirim. Qruplarda yazırsınız ki, mənim qruplara qeydiyyat, təbii ki, bəli, qruplara qeydiyyat yəni, davam edir. Buyurub dərslərimizə qoşula bilərsiniz. Fərdi və qrupla dərslərimiz davam edir. Deməli, əlaqə nömrəsini yerləşdirəcəm kanalın linkinə. Aşağıda orada nömrəni qeyd edəcəm. Oradan daha ətraflı məlumat ala bilərsiniz. Hər birinizə uğurlar.